Bugün mən Azərbaycan Respublikasının Daxili İşlər Naziri Cənab Vilayət Eyvazova məcburi surətdə bir müraciət ünvanladım. Başqa çarəm yox idi. Artıq bir həftəyə yaxındır ki, 30 sutkalıq həbs cəzasına məhkum edilən oğlum Rüfətlə görüşə bilmirik. Bu qadağanın səbəbləri barədə uzun danışıb vaxtınızı almaq istəmirəm. Əslində onun mən mitingə getməsini arzulamırdım. Çünki sonrasını bilirdim və başımıza hansı həngamələrin gəldiyini çox gözəl dərk edirdim. Ayrı-seçkilik zəminində məndən və övladımdan alınan bu qisasın və aşağılayıcı münasibətin dərinliklərə yeriyən səbəblərinin ümumiyyətlə Prezident İlham Əliyevə aidiyyatı olmadığı qənaətindəyəm. Mən bunu həqiqət naminə söylüyorum. Rüfətin azadlığa buraxılması təşəbbüsünün də onun özü tərəfindən gəldiyi mənə məlumdur. Lakin ətrafdakı bəzi insanlar onun özünə də səhv məlumatlar, yalan, həqiqəti əks etdirməyən o qədər məlumatlar deyiblər ki, onun da fikri müəyyən dərəcədə dəyişib. Rüfətin azadlığa buraxılması başqa heç kimin fikrindən keçməyib. Yoxsa bəzilərinin ümidinə qalmış olsaydı, oğlum Tubzonda çoxdan çürüdülmüşdür. Ona orada da nə qədər əzablar verildiyinin şahidi oldum. İndi bu nifrət illərə dayanan bir işdir. Mən bunu bütün təfərrüatı ilə dərk edirəm və indinin özündə belə dəyişməyən bu xoşa gəlməz münasibətin yalnız bəzi vəzifəli şəxslər tərəfindən göstərilməsi bəli, mənim üçün qaranlıq görünmür. İndi də bu ayrı seçkiliyi sizin simanızda, cənab nazir, bütün aydınlığı ilə hiss etməyim məndə acı təəssüflər doğurur. Axı, niyə təkcə Rüfətin valideynlərinə bu qadağa nümayiş etdirilməlidir? Mən sizdən soruşa bilərəmmi? Yoxsa ümumiyyətlə dinləməyi xoşlamırsınız? Bu başqa məsələ. Bir dəfəlik atabala ikimizin də başını üzüb, aparın Nargin adasına atın, bizim canımız dincəlsin, sizlərin də ürəyi soysun. Ya da məni evimdə, oğlumu da təcridxanada öldürtdürün, bir dəfəlik qurtaraq. Axı, belə olmaz. Mən dövlətinin dövlətçiliyi etmək niyyətində deyiləm. Lakin dövlətin də öz vətəndaşını bu qədər əzmək və alçaltmaq mənim ağlıma yerləşmir. Yenə təkrar edirəm, cənab nazir, səbəb nədir? Hamıya tətbiq olunmayan bir məsələ Rüfətə və mənim üzərimdə sınaqdan keçirilir. Bəli, bayaq dediklərimdə də həqiqət. Bu bir ayıb məsələdir. Olmaz belə şeylər. Dövlətdən, qanunlardan insanları çirkitməyin bir mənası yoxdur. Ona görə də sizdən artıq dərəcədə xahiş edirəm. Mənim bu müraciətimi nəzərə alıb, müəyyən tədbir görəsiniz. Yoxsa bu cür davam etməklə siz nəyə əldə edə biləcəksiniz? Yalnız onu əldə edə bilərsiniz ki, Rüfətə mənə hansısa bir zərər toxtadasınız.